Salamlar hər kəsə. Birinci videomu da bu kofta ilə çəkmişdim. İndi də bu kofta ilə çəkirəm, yəni Kasıbçılığın üzü qara olsun. İlk işimlə bağlı bir reportaj vermək istəyirəm. Belə baxdım ki, həyatım boyunca işlədiyim iş yerlərinin heç biri mənə bir fayda vermir. Arada problemli insan deyiləm. Hətta çox sakit, səssiz, başını vur pulunu al tipli bir insanam. Yəni mənə dəymədikləri müddətcə ki, mən indi səsimi çıxardıram, əvvəllər səsimi çıxartmazdım haqsızlıq olanda. Yəni ötüb keçirdi o haqsızlıq. Yəni mənə olan haqsızlıq sanki mən ona layiqəmmiş kimi davranır. 21-in əvvəllərində öyrənməyə başlamışdım dizaynı. Bir dənə kurs var. Yəni bu kurs dizayn kursu deyil, sadəcə olaraq ofis proqramlarını öyrədən bir kursdur. Və bu kursda belədir ki, ancaq gelirsən Word, Excel və PowerPoint öyrədilər və dedilər ki mən o kursa gedəndə, mən daha o kursa getmişdim ki iş üçün, hər hansı bir iş yerinə gedəndə Exceldən falan nəsə istəsələr bir şeylər demişdim. Mən elə bildim ki, mən gedəcəm hansı sənəd yerində falan işləyəcəm, sənəd işi falan işləyəcəm. Yəni işim çox belə Excelli falan olacaq, amma sonradan yolum dəyişdi. Baxdım ki, orada Photoshop kursu var. Və dedim ki, Photoshop kursuna yazılmaq istəyirəm. 80 manat idi və mən yazıldım. Zaten ad günündə verilən pullardan yığmışdım və o pullardan verdim. 200 manat falan var idi üstümdə. 80 manat verdim ilk ayına. İkinci ayına da 100 manat. Çünki ikinci ay nədənsə 100 manat oldu. Və 2 aylıq kursda cəmi mən demək olar ki, heç nə öyrənmədim və müəllim bilmirdi dizaynı, dizayner deyildi. Sadəcə olaraq kompüterdə nəzəriyyə bilirdi. Və mənə də məsəl üçün hər hansı bir tool nə işə yarayır onu göstərirdi. Və mənə deyirdi ki, get bunu hazırla, gəl. Mən də hər kursa gedəndən sonra gəlirdim evə, açırdım YouTube-u, başlayırdım bugün keçdiyim dərsləri YouTube-da baxmağa və baxırdım ki, 5 dəqiqəlik YouTube-da, cəmi 5 dəqiqəlik videoda nə qədər şey öyrənirdim YouTube-dan. Halbuki 1 saatlıq dərs otururdum, amma mənə heç nə keçmirdi də o insan. Yəni, burada boşaldı, mənim beynim çölür. Buraya boşaldı mənə. Burada bir şey koyacağım. Bunu koyayım. Bunu koyacağım bura. Qəşəng. Yəni, mən də dedim ki, evdə öyrənərəm və 2 aydan artıq getməyəcəm. Nəysə, mən o 2 ayın sertifikatını aldım və mən baxdım ki, nəticədə heç nə bilmirəm. Portfolyoma cəmi 3 dənə, 4 dənə səhifə yığmışam. O da heç nədir. 1-2 dənə postdur, 1-2 dənə endirim kataloqudur və baxdım ki, yox, mən əgər bu sahəni öyrənmək istəyirəmsə, qoymalıyam stula və öyrənməliyəm. Həqiqətən də oturdum və səbrlə, işgəncə çəkərək, həqiqətən işgəncə, ağlayırdım da bəzən, yəni eləyə bilmədiyim şeylər. O qədər əsəbləşirdim ki, amma demirdim ki, yox, mənlik deyil, bacarmaram falan. Lap da özümü elə bir ki, şey eləyirdim də, o təşviq eləyirdim, başlayırdım özümü belə həvəsləndirməyə ki, davay öyrən falan. Həmişə incəsənətlə məşğul olmaq istəmişəm. Həmişə incəsənətin bir qolu ilə məşğul olmaq istəmişəm. 2 qolu ilə. Nəysə. Çünki bilmirəm, yəni ümumiyyətlə incəsənət mənə çox cəlb edici gəldiyinə görə uşaqlıqdan oturdum, öyrəndim o dizayn sahəsini, proqramları və ondan sonra iş axtarmağa başladım. Çünki artıq könüllü olmaq istəmirdim və könüllü idim hər yerdə. Asan xidmətdə könüllü olmuşam. Aqrar Tədqiqatlar Mərkəzində könüllü olmuşam. Bakı İdman Sarayında könüllü olmuşam. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində könüllü olmuşam. Yəni, könüllü olmadığım yer ucu qalmamışdı. Bir dənə dostluq etdiyi qalmışdı. O da ki, nə qədər apply edirdim, məni çağırmırdılar. Bir dənə yer gördüm. Stack Media Agentliyi. Ora CV atdım. Portfolyo atdım. Qoyduqlarım maaş 300 az idi. Yəni, təsəvvür edirsiniz. Deyəsən o vaxtda 250 manat idi minimum əmək haqqı. Ona görə də rahat cəmaat 300 manat qoya bilirdi də. Yəni maaş full time-a. İşləyən insanlar yaxşı bilər. İlk maaş fərqi yoxdur neçə rəqəmli. Həmişə insana çox görünür. Mən getdim ora müsahibəyə. Müsahibə çağırdılar məni. Niyə? Çünki 300 manata mən bəlkə də ilk insanla mən ora Sivas. Nəysə, mən müsahibəyə gəldim. Müsahibəyə də notebook'umdan gəldim ki, özümü daha ciddi göstərim. Yəni, mən işləyərəm, nə desəz eləyərəm. Bu dəqiqə, həqiqətən işləmək istəyirdim. Həqiqətən iş həyatı necə bir şeydir, onu yaşamaq istəyirdim. İş həyatına atılmaq istəyirdim. Müsahibədə 2 dənə xanım idi və elə bir yerdə idi ki, Səvərin Nizamidə bir dənə yer idi. Belə yaşıllıq, belə park bağ olur, belə hansısa daydayların belə bağları olur, toyuqca zat saxlayır. Bizim aşağıda çoxdur belə bağlar. Hinduşka saxlayırlar, qaz saxlayırlar. Toçanlı bir bağdır və bağın içində balaca bir dənə domikdir. Elə bir ki, qarajdır da, konkret. O şey Apple deyir və qarajda yaranıb. Toçanlı. Nəysə,
Zırt qarajda yaranıb, hə. Balaca belə bu boydu və mən balkonumu görməmisiz, otağımı da. Quşdadır. Bura otaqdır, balkon deyil. Buradan biraz elə bir ki enli idi də, yəni bu uzun bir yerdir. Buradan biraz enli idi də, çox az və içəridə bu boyda tualet, bu boyda kuxna. Yəni biz də salmışdılar bir dənə belə soyuq yerə, buz kimi idi. Mən getdiyim ay elə bu aylar idi, sentyabr, oktyabr ayları idi. Oradan senior dizayner var idi, gəldi o. Dedi ki, ha bax gör necədir bəs bunun portfolyosu. Ha, okeydir, işimizə yarayar dedi. O dedi ki, okey. Zaten bunlar köməkçi dizayner axtarırlar. Mən də problem eləmirdim. Çünki heç dizayn üzrə bir stajım olmamışdı. Intern işləmişdim. Amma internə də çox tez getmirdim. Çünki mənə verilən rəhbər mənə öyrətmirdi. Yəni ona görə də mən həvəsdən düşürdüm deyə getmirdim. Yəni mənə dedi ki, aç YouTube'dan bax da. YouTube'dan açıb baxacamsa sənin yanına niyə gəlirəm, niyə vaxtımı öldürürəm axı. Dəhşətdir bu insanlar. Yəni YouTube'dan açıb baxacamsa mən ora niyə gəlirəm? Psixoloq getməyə pulum yoxdur deyənə, bundan sonra bütün problemləri YouTube'a danışacağam. Çünki yoxdur, qardaş 100 manat aradan tapılır mən. Yəni elə 100 manat burada elə 100 saat danışaram. 1 saat, 100 saat, 1 saat da yox olar. Neysə, Rezat kursuna getməliyəm. Rezat riyaziyyat. Sorry. Neysə. Neysə. Deməli, yəni işə götürdülər. Dedilər ki, sabahdan gəlin işləyin falan. Mən dedim ki, okey, əla, super. Mən də ən sevdiyim çaşkamı götürmüşəm. Açıqlı belə çaşka var üstündə. O çaşkanı elə bil isti su tökəndə gözlərindən ürək çıxırdı. Ən sevdiyim çaşkam idi də mənim. Yəni istiliyə görə çaşkanın şeyi dəyişirdi. Çaşkam orada qaldı. Götürə bilmədim yəni. Gərək gedərdim çaşkam üçün. Deyərdim ki, mən çaşkam verim. Və nə baş verdi? Mən işə gəldim, gördüm ki, ilk dəfə də agentlikdə işləyəcəm və ilk işim rəsmi deyil də ilk işim, real işim agentlik oldu və elə orada da mənim agentlik fobiyam başladı. Həqiqətən ondan sonra bir müddət, uzun müddət agentlikdə falan işləyə bilmədim. İçəridə hər yaşdan insan var idi. Hər savaddan da insan var idi. 18 yaşında bir qız vardı məsəl üçün. O deyəsən tələbə idi, həm də gəlib işləyirdi orada. Hətta bəzən gecikdiyinə görə ona qışqırırdılar ki, niyə gecikdin, niyə gec gəldin. Zaten elə bomba adam olsaydılar, samballı bir yerə aparardılar. Çünki hansısa nə bilim Afmolaza da soxardılar da bizi. Yəni balaca bir dənə domika tutmazlar orada. Yəni sənin elə büdcən bu qədər, büdcəvə görə danış deyirlər. İlk günüm zaten çox bərbad keçdi. Çünki kompüterim çox köhnə idi. Yəni kompüterim həddindən artıq köhnə idi və o başlayana qədər, açılana qədər ürəyim çəkilirdi. Photoshopdan çıxana qədər ürəyim çəkilirdi. Bir postu mən 2-3 saata falan ancaq bitirirdim. Çünki həqiqətən donurdu. Photoshopdan çıxıb Google'a girəndə vapşe donurdu. Yəni bir ortada belə bir şey yaşayırdım. Və mən də çox pis olurdum belə olduğunu görə. Sanki mən donuranmış kimi. Deyə bilmirdim ki, texniki problem yaşandı da. Yəni mənlik bir şey yoxdur. Nəysə, bunu da başa düşmürdülər. Mən 12 gün orada işlədim. 12 gün iş günü və o qədər iş olurdu ki, o qədər task olurdu ki, mən çatdıra bilmirdim. Və sonra elə oldu ki, mən həm pis qidalandığıma görə, həm stressdən dolayı, həm də ki, naqruskadan dolayı, həm də ki, oradakı soyuqdan dolayı, orada həqiqətən çox soyuqdu, kurtkamızı üstümüzə salıb otururduq. Həqiqətən vəziyyət çox pis idi də. Yəni ayağımızın altı buz kimi, ayağımızın altı beton idi. Sağdan göyə bir dənə şey vardı, kondisioner vardı, istilik verirdi göyə. O da ki, elə belə də pülüyürdü də, konkret üfürürdü, yəni istilik falan vermirdi. Elə 30'daydı, vermirdi. Ancaq çay içirdik, tez-tez çay içirdik. Bir də ki, yemək falan çox yeyə bilmirdim deyə, dönər çox yerdim o ara. Nəysə, bir gün mən 12 gündən sonra mən baxdım ki, bir gün dura bilmirəm, xəstəyəm və qızdırmam var. Və mən yazdım bunlar ki, mən gələ bilməyəcəm bugün. Həqiqətən çox pis xəstəyəm. Sağalım, gələcəm inşallah falan. Dedilər ki, yaxşı, evdən işlə. Dedim, yaxşı. Bir gün evdən işlədim, 2 gün evdən işlədim falan. 2-3-cü gün falan mənə bir dənə belə mesaj yazdı. Oranın meneceri. Güya da, Aydan xanım, sizlə biz sağollaşmalı olduq. Siz nə bilim, işiniz bizlə getmədi. Xəstəsiz deyə gələ bilmirsiniz. Bizə bu dəqiqə adam lazımdır falan. Yəni, şəxs xəstələnib deyə siz işçini işdən qovursunuz. Mən də rəsmi deyildim deyənə, çox rahat çıxartdılar da məni. Və 12 günümə cəmi 30 manat pul verdilər. Həqiqətən çox pis olmuşdum həmin dönəmdə. Çünki ilk işim idi, ilk işimdən qazandığım cəmi 30 manat idi, amma nə qədər işləmişdim.
nə qədər həqiqətən çabalayırdım, həqiqətən özümü göstərmək üçün hər gün biraz daha işləyirdim, biraz daha işləyirdim. Gedirdim işə, işləyirdim, bilirdim zəif yönlərim çoxdur, bilirdim ki, zəifəm. Gəlirdim axşam 4-ə qədər oturub praktika edirdim ki, başqa postları falan işləyirdim ki, işdə özümü yəni göstərə bilim, işdə daha belə prestijli olum falan. Boşuna da, yəni ona görə heç kəs üçün özünüzü potensialınızı göstərməyə dəymir. Yəni cəhənnəmə olsun da. Yəni nəsə belə bir anım vardı və çaşqam orada qaldı. Zibil. Ən sevdiyimiz çaşqam orada qaldı. Hələ də ona hifzlənirəm. 2021-də yaşamışam bu hadisəni və 4 il keçib üstündən və hələ də mənim fikrim qalıb oradakı çaşqamda ki, mən onu niyə götürmədim? Gərək götürərdim. Nəysə, valideynlərim də artıq təsdiqlədi ki, aha sən losersan falan. Çünki mənə demişdilər ki, səni nə bilim yaxşı şirkət deyil ora demişlər. Mən demişdim ki, yox, çox əla yerdir falan filan və axır onların dediyi oldu və ən pis ona əsəbləşmişdim ki, yəni onların dediyi oldu. Nəysə, yəni çox pis bir anım idi bu. Bunda da, amma bundan da pis var. Yəni bu çox pis deyil. Bu deyim də mən aşağıdan yuxarı gedirəm. Yəni ən azdan ən bərbada gedirəm. Bu hardasa nə bilim bu iş yerimə puanım hardasa bundan mən deyərdim 6. 6 deyərdim yəni. Çünki ondan da betərləri var. Ona görə sağlamışam ondan betərlərinə. Sağ olun uşaqlar. Mənə qulaq asdığınız üçün sizə minnətdaram. El eləyin ki, mən qocalanda əlim pula çatsın. Bax, mən bu videoları ona görə çəkirəm ki, mən bir 60-70 yaşıma gələndə mən YouTube'dan qazandığım pulla çaq-çuq edeyim, başa düşdün. 21 yaşında bir gənci arzulamıram ki, qabağına bərbad iş yerləri çıxsın. Nə də ki, 21-dən aşağı və yaxud da 21-dən yuxarı. Yəni, istəyərəm ki, hamının qabağına çox belə yaxşı yerlər çıxsın da. Həqiqətən incitmədiyi, onun nə bilim kələk gəlmədiyi, pulunu kəsmədiyi, boynuna şər atmadığı iş yerləri çıxsın. Çünki gənclər olaraq həqiqətən bezmiş durumdayıq. Yəni, mən buradayam, partlamışam yəni. Necə mən iş yerlərinə, müsahibələrə çoxsuna getmirəm, zəng eləyirəm və yaxud da ki, mən CV atıram. Onlar mənə zəng eləyir, danışır. Mən onların səs tonundan öncə başa düşürəm ki, bunlar necə bir yerdir və yaxud da ki, şirkətlərinə baxanda başa düşürəm. Və yaxud da ki, mənim evimdən uzaq bir yerdədirsə, mən öncə getmirəm. Nəysə uşaqlar. Bye!